Göstərir radio. Həm söhbətim Azərbaycanın çox mühüm strukturlarından birinin rəhbəri Bahar Muradovadır. Bahar xanım, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətə görə. Bahar xanım, ailə dövlətin kiçik bir şəklidir. Nəticə itibarilə siz bütün ailələrin rəhbəri sayılırsınız. Çətin deyil ki. Ailə dövlətin kiçik bir şəkli olsa da, hər ailənin öz idarə etmə strukturu, o struktura rəhbərlik edən şəxslərin öz yanaşması, öz düşüncəsi və özünün görmək istədiyi şəkli var. Və əlbəttə ki, biz çalışırıq ki, ailə dövlətin həm siyasi, həm mənəvi, həm iqtisadi, həm də digər anlamda bünövrəsi olsun, nüvəsi olsun. Azərbaycanda ailələrin idarə olunması, inkişafı, yeni, gənc ailələrin formalaşması bizim həm tarixi ənənəmizə, ulu keçmişimizə, bugünümüzə və gələcəyə yönələn baxışlarımıza bağlıdır. Bahar xanım, mən çox maraqlıdır. Fəal siyasətlə məşğul olmağa başlayanda nə qədər acı olsa da deməliyəm, məğlubiyyətə uğramış bir ölkənin qadını idiniz. İndi isə qələbə çalmış bir ölkənin qadınısınız. Fərq nədir bu qadınlar arasında? Fərq özgüvənin artmasında, çatışmamazlıq kompleksinin aradan qaldırılmasında, məğlubiyyət hissinin yaşatdığı acılarda, bəzi hallarda ucadan demək istədiyini çəkinə-çəkinə söyləməyində, bir çox hallarda həqiqəti aşkar söyləmək istəyinə rəğmən, bunun Azərbaycanın üzləşdiyi Qarabağ probleminə hansı mənada təsiri ola biləri düşünüb fikirlərini götür-qoy etməkdə. Bəzən heç qəbul etmədiyin, hörmət etmədiyin bir şəxsin, bir ölkənin təmsilçisinin qarşısında onunla bu və ya digər normaları gözləməyə məcbur olmaqda. Hesab edirəm ki, bax, bu çatışmazlıqlar insanın bütün imkanlarını, qabiliyyətini, istəklərini, planlarını reallaşdırmağa imkan vermir. İndi baxın, bugünkü Azərbaycanı müqayisə edin. Elə bir il bundan əvvəlki Azərbaycanla, 10 il bundan əvvəlki Azərbaycanla, bu hadisələr baş verən 27-30 il bundan əvvəlki Azərbaycanla, görün nə qədər inkişaf, nə qədər fərq var. Mən bugün doğrudan elə bilirəm ki, düz divarları yarıb keçməyə qadirəm. Bəli, bir havamız var. Vətən müharibəsinin zəfərindən sonra doğrudan hamımızın belə baxışı, oturuşu, yerişi, danışığı, hamıda hər şey dəyişdi. Bəli, həm də ki, bu savaşın müqəddəs olması, bu savaşın müqəddəs olduğunu hər bir soydaşımızın dərk etməsi. Bəli. Və bu müqəddəs savaşa, ondan əldə edəcəyimiz, etmək istədiyimiz nəticələrə xələl gətirmək iqtidarında olan hansısa hərəkətlərdən çəkinmək ən vacibi birliyə və həmrəyliyə nail olmaq. Bütün dünya bizim haqlı olduğumuzu bizim kimi açıq bəyan etmək istəməsə də, onun qarşısında ən azı susdu. Ermənistana dəstək vermədi, təcavüzə dəstək vermədi. Müəyyən cəhdlər oldusa da, o ölkələrin nüfuzuna, o ölkələrin rəsmilərinin nüfuzuna xələl gətirdi. Ona görə düşünürəm ki, ədalətli olaraq qalib olmaqdan gözəl bir şey yoxdur və biz bugün o hissi yaşayırıq. Nə xoşbəxtik biz. Barxan, çox xoşbəxtik. Təcavüz demişkən, qadına qarşı şiddət niyə azalmır? Niyə var? Kimdir səbəbkar? Nə çatışmır cəmiyyətdə? Şüurlarda, yanaşmalarda dəyişiklik olmalıdır. Bəzi adamlar var ki, ictimaiyyət arasında insan haqlarından, qadın haqlarından, ailədəki gender bərabərliyindən, cəmiyyətdəki gender bərabərliyindən qanuna müvafiq şəkildə gözəl danışır. Amma evinin kandarından içəriyə girən kimi onun yanaşması dəyişir. Ona elə gəlir ki, və öyle həqiqi mənada ona elə gəlir, elə dərk edir ki, bunlar gözəl çıxışlar üçündür, cəmiyyətə mesajlar ötürmək üçündür. Amma bu mənim ailəmə heç bir aidiyyəti yoxdur. Və bunu yalnız qadınların ixtiyarına bıraxmaq və düşünmək ki, bunu qadınlar özlərini tərbiyə edərək, gücləndirərək, bərabərliyə nail olacaqlar və elə bu işi də qadınların özünə həvalə etmək, hesab edirəm ki, hər zaman istədiyimiz nəticəni vermir. Ona görə bu prosesin özündə gender bərabərliyə nail olmaq lazımdır. 50-50-yə biz cəmiyyətdə bu prosesləri yoluna qoymağa maraqlı olmalıyıq və bu istiqamətdə hərəkət etməliyik. Təəssüf ki, o 50-50-yə yoxdur. Adətən
baş verən bütün hadisələrlə bağlı ölkədə xəbərləri sosial şəbəkələrdən alırıq. Mən deməyəcəm, sosial şəbəkələr insanlara necə təsir edir, qadınlara, kişilərə necə təsir edir. Sırf Bahar xanıma necə təsir edir? Yəni, çox qəribə bir zamana gəlmişlikdə ünsiyyət gəlib ovcumuzun içindədir. Bəli. Bilirsiniz, o həmin ovucun içində ovucu açıb bir də yummaq var da. Ovucu yumanda sıxılır, ovucda nə varsa açanda o tam şəffaf ovuc içi kimi görünür. İndi təsəvvür edin ki, insanlar özləri də həmin sosial şəbəkə ilə birlikdə bir-birinin ovucunun içindədir. Biz istədiyimizi sıxıb suyunu çıxarırıq. Bəziləri istəyərək də, bəziləri istəməyərək. Bəli, istədiyimizi zirvəyə qaldırırıq, bəzən də istəyərək onu oradan yerə çırpırıq. Yəni, belə bunun ziddiyyətli təzahür formaları var. Amma bütün bunlarla bərabər o dövrümüzün, zamanımızın nailiyyətidir və insanlığın yəni düşündüyü, özünü də o çərçivəyə sığışdırdığı bir məkandır, bir virtual məkandır ki, hər birimiz orada özümüzün necə olduğumuzu həm düşünməli, necə göründüyümüzü düşünməli, həm də digər görünənlərə münasibətimizi adekvat sərgiləməliyik. Təsəvvür edin ki, evdən çıxmışsınız. Bütün küçələr, döngələr, işıq dirəkləri, hamısı kameralarla bəzədilib. Maşının özündə ətrafı çəkən kameralar quraşdırılıb, radar kameralar quraşdırılıb. İstər sürücülər, istər piyadalar, istər kim olur olsun, hər kəs çoxlu gözlərin qarşısındadır. Yəni, əgər biz bu zamana gəlib çıxmışıqsa, bunu geriyə, təkərini geriyə çevirmək, zamanın məhvərini geriyə çevirmək mümkün deyil və lazımda deyil. Buna uyğunlaşmalıyıq. Sən cəmiyyətə əlin içindəki telefonla nəzarət etdiyin kimi nəzərdə tutmalısın ki, sənə də nəzarət edirlər və hər zaman özünü bax, bu işıqların, bu kameraların, bu mikrofonların qarşısında hiss etməlisən. Ona görə dediyin də, elədiyin də, davranışın da, geyimin də, hər şey nəzarət altında olduğunu unutmamalısın. Bax, ataların min illər bundan əvvəl söylədiyi 103 bir biç. Çox düşün, az danış, hər bildiyini yox, lazım olanı danış fikirləri. Sözün ağası, bəli, söz ağızdan çıxana qədər sən onu artıq bəli, bəli, bəli. Gəldi, öz yerini aldı. Bahar xanımın mobil telefonu 24 saat sönə bilərmi? Nə baş Xeyr, verər? Heç zaman sönə bilməz. 24 saat sönməsi mümkün deyildir. Bahar xanım, siz həm xanımsız, həm anasız, həm həyat yoldaşısız, həm övladsız, həm qohum əqrəbə içərisində bir güvənilən xanımsız. Yəni, bir 24 saatı özünüzə ayırıb da telefonu söndürsəz, heç ürəyiniz istəməyib bunu, heç ehtiyacınız olmayıb buna. Bilirsiniz, bəlkə də müəyyən anda, hansısa andakı o telefona gələn zənglər və yaxud da mən o telefonu açanda gördüyüm hansısa informasiyalar, hansısa mənim özümün hansısa bir istəyim reallaşdırmaq qarşısında bir anlıq ola bilər ki, kaş bu telefon olmayaydı, bu nəticə, bu hadisələr də olmayaydı, amma o bir anlıq olur. Telefon biraz sönmüş vəziyyətdə olduqda, fikir orada olur ki, görəsən hansı proseslər gedir, dünyada hansı dəyişikliklər var, kim axtardı, kim aradı, kimə lazım oldum. Yəni, bu fikirlər istər-istəməz müəyyən müddətə olsa da onu açıb baxmağa vadar eləyir. Biz ona görə də o nə qədər mümkündürsə, o qədər də açıq qalır. Barxam, qadın evlə məşğul olmalıdır. İndi bu bir deyimdir, qanundur, bilmirəm. Amma ki, belədir də, bu deyim var yəni. Siz də evlə məşğulsuz, həm də biraz əvvəl dediyim kimi də hamının evi ilə məşğulsuz. Bəzən bir ailənin yükünü daşımaq o qədər ağır olur ki, doğrudan da yəni insan hiss edəndə və kimsə ona deyəndə ki, sən doğrudan da bu işin öhdəsindən gəlirsən, insan doğrudan bir anlıq belə donur, deyir ki, doğrudan mı mən bu işin öhdəsindən gəlirəm? Mən bir yox, hətta bir neçə ailənin yükünü daşıya bilirəmmi? Yəni, siz bu qədər ailənin yükünü necə daşıyırsınız? Yəni, bunu həm də belə başa düşündə, tək iş barəsində deyil də, həm də qohum əqrəbə içərisində. Yəni, nəticədə, nəsildə bir güclü xanım var. Bəli. Bir güclü kişi olanda daha çox faydalı olur. Amma mənim amma halımda... Xanım olanda... Amma xanım, bir güclü xanım olanda daha çox anlamağa çalışırsan hər kəsi. Bəlkə də hamıya istədiyi yardımı edə bilmirsən, amma daha çox anlayırsan.
Mənə elə gəlir ki, anlayış yardımdan Mənəbi əvvəl gəlir. Yardımdan əvvəl gəlir. Çünki anlamasan yardım etməzsən. Ən azı yardım edə bilməsəm də anlayışla qarşılamaq, yola salmaq, nəyisə izah etmək, yol göstərmək bunun özü də həm mənəvi rahatlıq verir, həm də ki bundan istifadə hallarının müsbət nəticələrini mən görmüşəm. Amma bir şey də deyim ki, heç də Azərbaycanda bütün ailələr belə bir komitənin varlığından xəbərdar deyillər, hamısı. Və yaxud da xəbərdar olsalar da ora çıxmaq təşəbbüsündə olmurlar. Və komitə istəsə də bütün ailələrlə işləyə bilməz, mümkün deyil. Hər kəs buna həm girə bilməz. Həm əlbəttə həm imkanı yoxdur, həm heç məqsədə uyğun da deyil. Biz daha çox həssas qrupa daxil olan ailələr, müəyyən problemləri olan, cəmiyyətin, dövlətin dəstəyinə ehtiyacı olan ailələrlə daha çox ünsiyyət yaradırıq. Barxam, ənənəvi qadın olmaq olmaz da, ailənizə vaxt, zaman ayıra bilirsiniz yetərincə? Ayırıram, çalışıram imkan olduğu qədər. Nə qədər mənim boş vaxtım alınırsa, o mütləq ailəyə həsr olunur. Bir mənalı şəkildə həftə sonu ailə ilə bir yerdə olmalıyam, əgər hansısa bir ciddi dövlət tədbiri yoxdursa və ənənəvi Azərbaycan qadını kimi davranışa tam uyğun bir davranış sərgiləmək, yemək, ev işi, ailə üzvlərinə qayğı, diqqət göstərmək, uşağın dərsi ilə maraqlanmaq, məktəb müəllimlərlə əlaqə saxlamaq, nəticələri bilmək. Amma əlbəttə ki, bunu da tam əhatə etmək olmur. Heç olmasa həftədə bir neçə dəfə onların xoşladığı xörəyi bişirmək, onların otağında müəyyən səliqə səhman yaratmaq üçün tövsiyələr vermək və özündə onu iş prosesə qarışmaq hesab edirəm ki, bu çox vacibdir və ailəni heç zaman diqqətdən kənarda qoymaq olmaz. Əks təqdirdə biz digər ailələrə də heç yardım göstərə bilmərik. Öz ailəmizdəki vəziyyəti öz başına bıraxsaq. Əlinizin duzu var, bunu hər iki mənada soruşuram. Mütləq var, bəli. Var. Var, var. Bahar xanım marketə getməyi xoşlayır, yoxsa siyahını tutub... Yox, bilirsiniz, mən əvvəllər də xoşlayırdım, indi də xoşlayıram. Hansı qadın marketə və geyim əşyaları satılan mağazaya getmək istəmir. Bizim hər birimiz istəyirik. Amma hər dəfə gedəndə də təəccüblənirəm, çünki... Marketə o qədər tez-tez getməsəm də, amma heç olmasa ayda bir dəfə, iki dəfə ora girirəm. Yəni, bu olur. Və hər dəfə də təəccüblənirəm, çünki yeni məhsullar, o qədər yeni məhsullar, xüsusilə ev üçün, Bəli. Evdə istifadə üçün, mətbəx üçün o qədər yeni imkanları görürsən ki, onların hamısını evə köçürmək istəyirsən, amma evə köçürmək də mümkün deyil. Köçürsən də istifadə etmək üçün o qədər vaxt yoxdur. Amma hər halda bir muzey əşyaları kimi onlara baxmaq çox xoşlayıram. Və müəyyən qədər də yeri gələndə onları görmək istifadə üçün seçim etməyə imkan yaradır. Bahar xanım həmişə baxımlı. Ala göz, gözəl xanımsız yəni. Təbii ki, Allah Taala gözəllik verir, amma o gözəlliyi də qoruyub saxlamaq lazımdır, ona qulluq etmək lazımdır axı. Özünüzə nə qədər vaxt ayıra bilirsiniz? Bax, çünki baxıram ki, həftənin 5 günü iş, deyirsiniz, həftənin sonları, yəni mühüm bir dövlət tədbiri yoxdursa, ailə, uşaqlar, yemək, nə bilim, necə vaxt ayırırsınız bəs özünüzə? Nə vaxt ayırırsınız? Yox, bilirsiniz, Onu istək varsa daxildə və sən özünü bundan kənar tutmursansa, belə bir iddiada deyilsənsə ki, bu mənlik deyil, sən ona istənilən vaxtı zaman tapa bilərsən və tapmaq mümkündür. Mən öz təcrübəmdə görürəm ki, bu mümkündür. Yox, əgər kimlərsə özünü həddən artıq məşğul, həddən artıq gördüyü işə bağlı göstərmək istəyərək söylüyürsə ki, mən ailədə hər hansı bir işlə məşğul olmuram, hesab edirəm ki, o müəyyən qədər yəni, yanlış ifadə edir ən azı fikirlərini. Yəni, bu mümkündür və lazımdır. Onu mümkünsüz etməyin özü mütləq şəkildə yaxşı nəticələrə gətirib çıxarmaz. Ona görə əgər sən cəmiyyət üçün yararlı bir övlad böyüdüb yetişdirə bilmirsənsə, sənin cəmiyyət üçün faydalılığın sual altına düşür. Bəli. Və mən bu yerdə xatırladım Ulu Öndər Heydər Əliyevin mənimlə ilk görüşündə mənə verdiyi bir sualı. Yəni, onda da
mənim gənc çox enerjili, həddən artıq iddialı, yəni iddialı o mənada ki, çox iş görməyə iddialı bir zamanım idi və onun suallarına çox böyük həvəslə cavab verirdim ki, siyasi, ictimai proseslərdə iştirakım ilə bağlı və birdən qəflətən o mənə belə bir sual verdi ki, yaxşı idi, görmüsən, ailə qurmusam mı? Dedim, yox hələ. Dedi, əgər, unutma. Əgər sən bir ailə qurmayacaqsansa, dünyaya bir övlad gətirib, onu bu ölkən üçün, xidmət etdiyin bu dövlətin üçün layiqli bir övlad kimi yetişdirə bilməyəcəksənsə, sən ictimai-siyasi fəaliyyətin elə də böyük bir önəmi olmayacaq. Ağıllı, böyük məsləhətin. Bəli. Və hər zaman o fikir mənim qulaqlarımda səslənir və mən onu uyğun gəldiyi məqamda başqalarına da söyləyirəm. Çünki rastlaşıram belə qeyri-real yanaşmalarla və hesab edirəm, o doğru deyil. Mütləq şəkildə ailəsinə bağlı olan dövlətinə də, xalqına da bağlı olacaq. Barxanım, kosmetolog, gözəllik salonu, idman, musiqi dinləmək, yəni bütün bunlar həm də sizin kimi İşi gücü olan bir xanıma doğrudan da lazımlıdır. Meditasiya deyək də buna. Bəli. Relax deyək, relax saatı deyək özümüz üçün. Nəyi qaçırmaq istəmirsiniz? Kosmetoloqa daha çox, gözəllik salonu, idman? Yox, kosmetoloqa o qədər də çox getmirəm, bunu deyim sizə. Mən yalnız saçımı daratdırmağa gedirəm. Aha, idman? İdman evdə, yəni, həyətdə. Yoga? Yürüş? Yox, yoga yox. Yürüş, əsas yürüşdür. Yürüş. Bir də kiçik hərəkətlər. Janr olaraq hansı musiqiləri dinləyirsiniz? Janr olaraq xüsusi seçimim yoxdur mənim. Çünki mənə elə gəlir ki, musiqi insan əhvalına uyğun qavranılır. Əlbəttə ki, şən əhval ruhiyyədə olduqda ona da uyğun musiqi sənə daha yaxşı təsir edə bilər. Və yaxud da əgər kədərli bir notlar... Sevirsiniz musiqini? Əlbəttə, bir mənalı şəkildə. Musiqisiz həyat yoxdur ki. Hər gün dinləyirsiniz? Hətta mən səsdə də musiqiliyə diqqət edirəm. Zümzümə eləyirsiniz? Bəli, zümzümə də olur. Qızınızdan istəyərdim biraz danışasınız. Nəyə maraq göstərir? Dostluq daha çoxdur, ana-övlad münasibəti daha üstünlük təşkil edir. Biz balansı qurmağa çalışıram. Çünki tam onu dostların ixtiyarına vermək düz olmazdı. Əlbəttə, dostlar olmalıdır. Dostları ilə ünsiyyətdə olmalıdır, görüşməlidir. Müəyyən nəzarət çərçivəsində tam olmaz. Bu informasiya texnologiyalarından istifadə lazımdır, mütləqdir. O da müəyyən nəzarət tələb edir. Çalışıram ona əməl etməyə, tam əhatə eləyə bilməsəm də müəyyən qədər çalışıram. Ailədə mütləq şəkildə ailənin ümumi abhavasında o özünün yerini hiss etməlidir. Bəzən uşaq, onun üçün otaqlar ayrılır, bütün avadanlıq quraşdırılır, masası, dərs kitabları, telefonu. Oturub səhərdən axşama kimi uşaq o otaqdan çıxmır və bir növ özünü o otağında, öz ölkəsində, özünə öz aid olan bir dünyasında bəli. Hiss edir və ora kimsəni də buraxmaq istəmir. Və oradan çıxmaq da istəmir. Ona görə mən onu günün bir neçə vaxtında, yəni saatında mütləq ailə ilə birlikdə olmasına şərait yaradıram və çalışıram ki, təzyiq olmasa da müəyyən tövsiyələrlə onu hiss eləsin. Ailənin ümumi havasını hiss etməlidir. Özünüzü görə bilirsiniz qızınızda? Özümdən artığını görürəm. Bu sizə rahatlıq verir, yoxsa narahatlıq verir? Bu mənə rahatlıq verir, narahatlıq da yaradır. Çünki bəzən hansısa fikri onu aşılamaq çox çətin olur. Hansısa kəskin mövqeydən yumşaq bir mövqeyə keçirtmək onu rahat olmur. Yəni iddiasından geri çəkilmək istəmir. Bu bir tərəfdən onun öz güvənini, özünə güvəninin üstün olduğunu və buna da imkanları var. Yəni heç nəyə söykənməyən öz güvən insan ancaq problemlər yaradır. Yəni bu imkanları onda güvəni azaltmaq mümkün deyilsə, onun istinad nöqtələrini gücləndirmək lazımdır. Ona çalışıram ki, ən azı yanlışlığa bu öz güvənlə yanlışlığa yol verməsin. Kimə ürəyinizi boşaldırsınız? Mən daha çox insanları yükləmək istəmirəm. Aha. Bu gəncliyimdən məndə belə olub, lap kiçik yaşlarımdan. Özümə aid olan problemləri hər zaman özüm... Yaxşı şeydir o, məndə də var o. Bu çox yaxşı bir şeydir. Bəzən insan özünü yalnız hiss eləyə bilər. Yəni, hərdən artıq güclü olmaq və özünün güclü olduğuna inanmaq adamı hərdən yorur da. İstəyirsən ki, zəif olasın. İstəyirsən ki, amma o bir an ola bilər. Bir an ola bilər. Mən özümü kənardan zəif görmək istəmirəm və görə də bilmirəm. Amma əlbəttə ki, o bölüşmək istədiyin, bölüşmək mümkün olan məsələləri həyat yoldaşımla bölüşürəm.
Bir hissəsində qızım. Məyus olanda ya da nədənsə sıxılanda başınızı onun çiyninə qoymusunuz da. Mən daha çox uğurlarımı bölüşürəm. Daha çox. Yenə uğurlarımı. Də onu da yükləmirsiniz. Yükləmirəm onu. Daha çox uğurlarımı. Amma nə isə də tutalım, konkret fikrim formalaşmayıbsa, hansısa bir planla bağlı, onun da fikrini öyrənmək, hətta hara nə geyinməklə bağlı. Deyirlər axı qadın öyrənmək. Nə qədər güclü olsa da hər zaman bir kişiyə yəni söykənməlidir. Niyə Bahar? Kim qoyub adınızı? Atam qoyub mənim adımı. Niyə Bahar? Çünki bir bahar günündə dünyaya gəlmişəm. Novruz bayramı günü martın 20-sində. Aa, nə gözəl. Ad gününüz az qalıb. Özü nəzərə alsaq ki, atam dünyaya gələn 6-cı qızına Bahar adı qoyub. Baxın, bu necə bir insan olub. İstəyi, arzusu olub. Bilirsiniz, 7 qız, 2 oğul atası olmaq və üstünlüyü qızlarına vermək. Qızlarını güclü böyütmək istəmək və onların hər birinə çox gözəl səslənən mənalı məzmunlu adları vermək və taleyini də gözəl görmək istəmək. Bu hər çox uşaqlı ailəyə qismət olmur. Bəli. Amma bu bizə qismət olub və mən atamın timsalında hər zaman Azərbaycanda kişiləri qadınlara dəstək verən, hörmət edən, ehtiram göstərən, onların haqlarını tanıyan bir yəni insanların olduğuna inanmışam və bu gün də belədir. Çoxdur bizdə belə insanlar. Təşəkkür edirəm Bahar xanım. Çox sağ olun ki, gəldiniz. Mən də sizə təşəkkür Darıxmadınız. Edirəm. Darıxmadınız. Əksinə, vaxtın necə keçdiyini hiss eləmədim. Sizinlə söhbət etmək çox gözəldir. Xüsusilə sizin gözəl gözlərinizə, simanıza baxıb danışmaq çox gözəldir. Mən sizə bu layihənizdə uğurlar arzulayım. Təşəkkür edirəm. Çox sağ olun. Qeyd edim ki, studiyada həm söhbətim Azərbaycan Respublikasının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar xanım Muradova idi. Salamat qalın.